Əmək pensiyaları haqqında qanunun 18-ci maddəsinə edilən dəyişikliklə ailə başçısını itirdikdən sonra dünyasını dəyişmiş şəxsin pensiyası ailə üzvləri arasında bölüşdürüləcək. Daha bir yenilik isə dünyasını dəyişən şəxsin pensiya kapitalının indeksasiya olunub artırılması ilə bağlıdır. Təfərrüatlar süjetdə. Artıq ailə başçısını itirənlər onun pensiyasını ala biləcəklər. Belə ki, pensiya məbləğlərinin hesablanmasında onlar üçün iki yenilik olacaq. Birincisi, ailə başçısını itirdikdən sonra dünyasını dəyişən şəxsin pensiyası ailə üzvləri arasında bölüşdürüləcək. Bununla bağlı qərarda müvafiq dəyişiklik layihəsi parlamentdə səs verməyə çıxarılaraq qəbul edilib. Pensiyası vəfat etdikdə onun təkcə həyat yoldaşı və yaxud da az yaşlı uşaqları onun ailə başçısı itirməyə görə pensiya almaq hüququna malikdirsə, daha əlavə bir təminat ala bilmir də onun həyat yoldaşı. İndi isə o imkan verilir ki, həyat yoldaşı pensiyasının yaşa görə artıq sosial müavinət almaq hüququ varsa, həm sosial müavinət alacaqdır, həm də ailə başçısı itirməyə görə ona düşən pensiyanın tam məbləğini almaq hüququ əldə edəcək. Yəni, ailə başçısının pensiyası 600 manatdırsa və ailəsində həyat yoldaşı və iki uşağı varsa, həmin adam vəfat etdikdən sonra 600 manat onlar arasında bölünəcək. Başqa sözlə, ailə üzvlərinin hər birinə 200 manat veriləcək. İkinci yenilik isə dünyasını dəyişən şəxsin pensiya kapitalının indeksasiya olunub artırılması ilə bağlıdır. Əgər ailə başçısı dünyasını dəyişən zaman 50 min manatlıq pensiya kapitalı varsa və onun ailə üzvləri 7 ildən sonra ailə başçısını itirməyə görə pensiya almaq hüququna malik olacaqsa, həmin 7 il ərzində indeksasiya faizi həmin 50 min manatın üzərinə əlavə olunacaq. Məsələn, həmin 7 il ərzində indeksasiya faizi 30% olubsa, bu halda pensiya kapitalının üzərinə 15 min manat əlavə olunacaq. Məsələn, pensiyaçı dünyasını dəyişən zaman aylıq pensiya məbləği 347 manat təşkil edirdisə, 7 ildən sonra ailə üzvləri pensiya üçün müraciət etdikdə onlara indeksasiya edilmiş formada 421 manat veriləcək. Bir sözlə, sözü gedən sığorta məbləğinin həcmi nə qədər böyük olarsa, artımlar da bir o qədər yüksək faizlə hesablanacaq.